Dayanıqlı inkişaf gündəliyi üzrə müəyyənləşdirilmiş 17 məqsəd, 169 hədəf və 244 göstəricidən Azərbaycan üçün 17 məqsəd, 88 hədəf, 119 göstərici prioritet hesab edilərək təsdiq olunub. Bu təşəbbüslə bağlı Azərbaycan 2017, 2019 və 2021-ci illərdə dayanıqlı inkişafa dair 3 könüllü milli hesabatı BMT-nin yüksək səviyyəli siyasi formuna təqdim edib. 3-cü könüllü milli hesabat dayanıqlı inkişafın iqtisadi, sosial və ətraf mühit aspektlərinin gücləndirilməsi məqsədi ilə COVID-19 pandemiyasının mənfi təsirlərinin aradan qaldırılması, 2030 gündəliyinə nail olmaq məqsədi ilə inklüziv və effektiv sistemin yaradılması mövzusuna həsr olunub. Sənəddə həmçinin regionda sülhün bərqərar olması istiqamətində əldə edilən nailiyyətlər, işğaldan azad edilmiş ərazilərimizə qayıdış prosesi, təhlükəsizliyin təmin edilməsi məsələləri, iqtisadi aktivliyin canlandırılması, Qarabağın dirçəlişi ilə bağlı həyata keçiriləcək layihələr, bura cəlb olunacaq investisiyalar və digər inkişaf hədəfləri, eyni zamanda sülh üçün inkişaf təşəbbüsləri ilə bağlı məlumatlar yer alıb. BMT-nin İqtisadi və Sosial Şurasının təşkilatçılığı ilə keçirilən yüksək səviyyəli siyasi forumda Azərbaycanın 3 könüllü milli hesabatı təqdim olunmuşdu. Azərbaycan çox az saylı ölkələr sırasındadır ki, artıq 3-cü dəfə dayanıqlı inkişafa dair öhdəlikləri özündə əks etdirən hesabatını BMT-nin yüksək səviyyəli siyasi forumuna təqdim etmişdir. Və ötən ilki 2021-ci ildə bu siyasi forumda cəmi 8 ölkə mövcud idi ki, artıq 3-cü dəfə öz hesabatını təqdim edən ölkələr sırasındaydı və Azərbaycan da bu ölkələrdən biridir. İndiyədək 2019-2030-cu illər üçün Azərbaycan Respublikasının məşğulluq strategiyası, 2018-2025-ci illərdə Azərbaycan Respublikasında rəsmi statistikanın inkişafına dair dövlət proqramı, Azərbaycan Respublikası regionlarının 2019-2023-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı və digər sənədlər dayanıqlı inkişaf məqsədlərinə uyğunlaşdırılıb. Hazırda bu sahədə işlər davam etdirilir. Azərbaycanın mühüm sosial-iqtisadi və ətraf mühitlə bağlı hədəflərə nail olunması, bunun üçün effektiv siyasət və islahatlar çərçivəsinin formalaşdırılması məqsədi ilə bu ilin əvvəlində Azərbaycan 2030 sosial-iqtisadi inkişafa dair milli prioritetlər təsdiq olunub. Növbəti 10 illikdə isə ölkənin sosial-iqtisadi inkişafına dair 5 milli prioritetin reallaşdırılması nəzərdə tutulur. Ölkəmizdəki uyğunlaşdırma prosesi bu gün də davam etdirilir. İqtisadiyyat Nazirliyi tərəfindən ölkə səviyyəsində qəbul olunmuş strateji sənədlərin proqramlara uyğunlaşdırılması prosesinə öz töhfəsini verməkdədir. Və təbii ki, bu proqramlara uyğunlaşdırma gələcək dövrdə də dayanıqlı inkişaf məqsədlərinin Azərbaycanda icra olunacaq proqramların birbaşa hədəflərinə və məqsədlərinə inteqrasiyasında özünü göstərəcəkdir. Azərbaycan 2021-ci il üzrə BMT-nin dayanıqlı inkişaf indeksi hesabatında dayanıqlı inkişaf məqsədlərinin nailiyyət indeksi üzrə mümkün 100 xaldan 72,4 xal toplayaraq regionda ən yaxşı nəticəni göstərməklə 165 ölkə arasında 55-ci yeri tutub. Hesabatda ölkəmiz yoxsulluğun azaldılması, səhiyyə, qidalanma, qadınların əmək bazarında iştirakı, təmiz su və sanitariya, enerji əlçatanlığı, internet istifadəsi, nəsli kəsilmək təhlükəsi olan canlıların mühafizəsi, əhalinin rifahının yaxşılaşdırılması, şəhər və yaşayış məntəqələrinin dayanıqlı inkişafı sahələrində tərəqqi əldə edib. Qeyd edək ki, dayanıqlı inkişaf indeksi hesabatı BMT-nin inkişaf üçün həllər təşəbbüsü və Cambridge Universiteti tərəfindən təşkilata üzv ölkələrdə dayanıqlı inkişaf məqsədlərinin icrası üzrə performansını qiymətləndirmək üçün istifadə olunan illik hesabatdır. Növbəti hesabatın 2023 və ya 2024-cü illərdə təqdim edilməsi planlaşdırılır. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.